Salam dostlar, tanışlar, bizi izleyenler. İndi de kənzə yolun altındayım. Buradan ordubadı çəkirəm, sizə göstərim. Bala-bala yağışdı, qordu düşmərə başlayıb. Bu da qonşudur, qonşu heyvanın onu gətirib üst tərəfə. Kadr biraz belə qaranlıq kimi düşə bilərdi, onu da başlayarsız. Axşam çağını çəkirəm, sizə göstərim. Konkret bu vaxtla laf ləzzət eləyir, baxırsan ordubada adama ləzzət verir. Super görsənəli, yolda bir çəkək. Birazdan laf qoysa çövürüb bir doğuda çəkim. Olsun laf əla. Burada köhnədən qabistanlıq olub. Biliyorsun nə qabistanlıq olub, kimin qabistanlıq olub, bu. O haqda bir bilgiyə sahib deyilim. Bu çatdığım yer görünən ordubad qədim ordubaddır. Bundan aşağısı sonradan salınmadı. Mən bildiğim qədərinin. Bu bildiğim şeyler deyirəm, çəkirəm, paylaşıram ki, onlar ordubad haqqında kimsə nəyisə bilməyisə bizim də ağzımızdan eşitsin, bilirsə bilgisi də təzələnsin. Deyə bilərsiniz, çox çövürürsən yəni, yəni onu da üzrlə hesab edin. Yavaşca bir çövürüm, hatta qonşunun heyvanlarında bir çakım. Axşam çox vaxtı heyvanlar açıb, rahat heyvanlar yesin. Səhər hissi olur, heyvan yemir. Çalışdığım qədər az danışıram ki, siz daha da izləyə bilərsiniz. Bala bala yağış yağma suratını artırdı, altdan da bir səzək gəlir, bu arada yağış daha da başlamıyor güclənməyə, mən bunu çəkə bilərəm. Ha dostlar, çəkə-çəkə girdim qonşumun heyvanlarına tərəf, birazdan yenəcəm yana, yaxından da çəkim bir.
Ha, bala sazaq suratını unuturdu. Mən bunu çakım yavaşcana buradan kəsələmə düşüm aşağıya. Ha, tez yiyeyim, düşüm konuşumun da heyvanla bir yaxından çakım sonra gedim. Allah. Yaxından bir çakaq, konuşunu da bir çaksaq. Olacaq, Allah. Allah, kişi icazı beydi bir tutum. Allah. Sağ olun. Özünüzə yaxşı baxın. Videolarımızda görüşürük. Bəyanın, paylaşın, bizə dəstək olun. Sağ olun.